Salam aleykum kanalımın güzel ve değerli izleyicileri. Kanalıma hoş gelmişsiniz. Necəsiz hanımlar? Ne var ne yok? Mən sorsanız çok sağ olun. Mən de yaxşıyam. İnşallah ki sizler de yaxşı olarsınız. Hanımlar bugün vlogumu bu şekilde başlattım. Demeli üz qulluq vasitelerimi istedim sizlere görsədim. Mənə YouTube'dan da ve Instagram'dan da çok sorulur. Yani istifadə etdiklerinizi görsədin. Mən zaten istifadə etdiklerimi yani arada bir vlogların içinde, yəni səhər rutinim veyahut akşam rutini olarak göstereyim. Dedim, izleyicilerimin qəlbini qırmayayım, eyb yoxdur, bir dəfə də çəkeyim. Xanımlar, deməli, mən səhərlər, yəni fərqi yoxdur səhər və akşam, yəni üzümü bu gellə yuram. Barış Bozsanın Efaklar seriyasıdır. Bu yağlı dərilər üçündür. Xanımlar, mənim də dərim yağlı olduğu üçün, yəni mən bundan istifadə edirəm. Artıq gördüyünüz kimi bu qədərini üzü istifadə etmişəm, yəni bunu aldıqdan. Sonra, yəni üzümü yuduqdan sonra bu da yəni La Roche-Posay'ın Efaklar seriyasından bu nəmləndiricidir. Sadəcə olaraq bu tonal effektli nəmləndiricidir. Yəni fərqi yoxdur. Yəni bunu da istifadə edirəm. İndi bu da artıq məndə bitmək üzrədir. İndi bu bitdikdən sonra bunun yəni rəngsiz formasını adi şəffaf da yox, yəni krem rəngində olan kremini alacağım. Daha sonra da üzərinə də SPF, yəni bunu istifadə edirəm. Bunun məndə tanan effekti olan SPF də varımdı. Yəni bunu da istifadə edirəm, bunu da arada istifadə edirəm. Axşam rutinimdə isə üzümü yuduqdan sonra tonikdan istifadə edirəm. Yəni üzümü yuyuram, quruluyuram, sonra tonikdan silib daha sonra serum istifadə edirəm. Yəni mən axşamlar üzümə çox az nadir hallarda nəmləndirici istifadə edirəm. Yəni serumlardan istifadə edirəm. Bu qədər istədim. Buradan sizə də yəni istifadə etdiklərimi görsədim. Mənə çox soruşurdunuz nə istifadə edirəm. Yəni halbuki mən vloglarımda göstərməyə çalışıram, yəni nələrdən istifadə edirəm. Yoxdur, izləyicilərimi buradan qırmaq istəmədim. Yenidən sizlər üçün çəkdim və sizlərə göstərdim nə istifadə edirəm. Yəni mən bunlardan istifadə edirəm üzümə, dərim çox yağlı olduğu üçün. Bu arada buradan yeni gələn izləyicilərimi də salamlayıram. Hər biriniz kanalıma xoş gəlmişsiniz. Allah təala sizlərin hər birindən razı olsun. Yaxşı ki varsınız. Çox sağ olun ki məni izləyib dəstəkləyirsiniz və dəstəklərinizi də məndən əsirgəmirsiniz. Allah təala sizlərin hər birindən razı olsun. Xanımlar, indi sizlə, sizə keçən səfər dediyim kimi sizinlə birlikdə şişdə tavuk hazırlayacağım. Yəni indi keçək onu hazırlamağa. Xanımlar, indi mən sobada şişdə, yəni bu çubuqlarda keçən səfər sizinlə tav aldığım zaman demişdim sizinlə birlikdə hazırlayarıq. Deməli sobada şişdə tavuk tüklər, yəni bunu belə deyirlər. Şişdə tavuk hazırlayacağıq. Bu tavada hazırlayacağım xanımlar. Dəmirlə salmışam içinə. Deməli ilk öncə toyuğumu doğrayıram. Toyuğun sinətini doğrayıram. Kvadrat kvadrat doğramaq lazımdır. Pomidoru da həmçinin kvadrat kvadrat doğrayıb. Kimdə çeri pomidoru varsa ondan da edə bilər. Yəni bütöv salmağa. Məndə indi çeri olmadığı üçün bundan edəcəm. Alt hissəsinə də, yəni tavan öz içinə də kartoşka ilə markofu doğrayıb. Yəni yağlayıb, duzlayıb tavan alt hissəsinə qoyacağım. Üzərinə də bu şişləri düzəcəm. İndi keçək toyuğu doğramağa. Gördüyünüz kimi xanımlar, belə bu şəkildə hamısını doğradım. İndi bunun üzərinə duz, istiot, soy çox az əlavə edəcəm üzərinə. Sonra mayonez də əlavə edəcəm, duru yağ əlavə edəcəm. Duru yağımızı da əlavə elədim. Sonra mayonez əlavə edəcəm. Bir çay qaşığı. Duz, istiot. Nə sonra qarışdıracağım. Və
Deməli xanımlar, duz, istiot, mayonez, tamat, duru yağ əlavə etdim. Biraz da soya və soz əlavə elədim. İndi bunu yaxşıca qarışdırıram. Bu 5-10 dəqiqə özünü tutsun. Biz də bu sırada kartuşkanı, markofu və pomidoru doğrayarıq. Sonra artıq şişə keçirməyə başlayarıq. Bu şəkildə doğradım. İndi bunun da üzərinə duru yağ əlavə edib. Biraz duz əlavə edəcəm. Sonra çox az da, yəni bir çay qaşığı mayonez əlavə edəcəm bunun da üzərinə. Çünki mayonez əlavə edəndə qəşəng qızarır. Bu şəkildə indi bunu da qarışdıracağım. Sonra keçəcəm pomidoru doğramağa. Mayonez əlavə edəndə üzəri qəşəng qızarır. Bizdə də uşaqlar, yəni Ayxan ən çox elə xoşlayır. Mən də etdim elə qızar, yəni belə edim, yaxşı qızarsın. Ağ qalanda xoşu gəlmir. Bu da hazır. Bu şəkildə hazırdır. İndi pomidorları doğrayıram. Pomidorlar da xanımlar kvadrat-kvadrat doğrayacağam. Və biraz, yəni çox da getməsinlər özündən. Ona görə bu şəkildə belə doğrayaq. Kim istəyir buna biber də vurur. İndi məndə biber olmadığı üçün mən biber vurmayacağam. Ancaq biber də vurmaq olur. Bu şəkildə xanımlar doğradım. İndi keçək şişə keçirməyə. Bunu bir dəfə də qarışdırın. İlk öncə bu kartuşkanı əlavə edirəm. İndi bunu belə yayım içinə. Bu tavanın ən çox nəyini sevdim? Yəni məhsullarımız, ərzaqlarımız yapışmır tavaya. Yəni istər su əlavə etməsəniz də məncə bu yəni yapışmaz tavamıza. Belə mən ancaq su əlavə edəcəm çünki mən istəyirəm soşla bişsin. Ona görə su əlavə edəcəm. Belə xanımlar, indi keçək şişimizə keçirməyə. Belə biraz bura qoyaq. Və buradan götürüb. Artıq hazırdır xanımlar. Gördüyünüz kimi bu şəkildə hazırladım. Çox da dadlı olur. İndi üzərinə su əlavə edəcəm. Su əlavə etdikdən sonra yəni belə xrustal stakanda soyuq su götürdüm. Tavamıza əlavə edirəm. Və belə yağlı kağızı kəsdim. Əlimdə bunu belə əzdim. İndi bunu isladıb gətirib üzərinə sərəcəm. Yəni sırazı istəmirəm qızarsın, bişsinlər, haradasa 20 dəqiqə, 25 dəqiqə, ondan sonra üzərini açacağım, qoy qızarsınlar. Yəni sırazı üzəri açıq qoyduqda qızarır, ancaq biraz quru qalır, belə edəndə yumuşaq qalır. İndi qoy mən yağlı kağızımı isladım. Baxın xanımlar, isladdım. İndi bunun üzərinə belə bu şəkildə sərirəm. Qıraqlarını da belə biraz sərdim üzərinə bu şəkildə. İndi bunu qoyuram sobaya pişməyə. Haradasa 40 dəqiqəyə yəqin ki, pişər.
20 dakika, 25 dakika olduqdan sonra üzerine açacağım. İndi mən bunu koyum pişmeye. Hanımlar baxın, üzerine açtım. Belə gördüğünüz gibi tam kızarmayıb. Yəni pişiblər, kartuşkaları yumuşalıb. İndi bunu koyuram. Yəni üzeri kızarana kadar pişsin. Sonra artık yemeğimiz hazırdır. Hanımlar, yemek artık hazırdır. Gördüğünüz gibi kızarıblar. Yəni pişdikdən sonra ve bir de ki, oy, elim yandı. Bunu qeyd etmək istəyirəm. Yəni dibi də yapışmayıb, yəni suyu çəkilib, gördüyünüz kimi çox yağını düşüb. Ancaq ki kartuşkalar hündürdə olduqları üçün yapışmıblar. Gördüyünüz kimi kartuşkalar da yumuşaqdır. Çox qəşəng bişiblər. Çox da dadlı olur xanımlar, siz də sınaya bilərsiniz. Yaxşı ki bu tavanı aldım. Bu tava ilə əsil bu yemək içindir. Belə yaxından da göstərdim sizə. Yəni siz buna biber, badımcan da qata bilərsiniz. Onda da dadlı olur. Siz də hazırlayıb nuş edə bilərsiniz. Göz haqqınızı da xanımlar buradan halal edin. Allah Tala hər bir kəsin ruzusunu yetirsin. Hər bir kəs öz evində, isti ocağında öz qazanlarını qoyub yeməklərini pişirə bilsinlər. İndi keçək şirniyyatımızı hazırlamağa. Şirniyyat hazırlayaq birlikdə. Xanımlar, indi bayaq dediyim kimi kek pişirirəm. Deməli, almalı kek edəcəm bu səfər. Ərzəkləri deyirəm. 3 ədəd yumurta götürdüm. 1 stəkan pesok. Gördüyünüz kimi 1 stəkandan hardasa 2 barmaq əksiyi duruyaq. 1 stəkan süd və 2 stəkan və yaxud 2 stakan və 1 xoray qaşığı və 2 xoray qaşığı artıq. Artıq baxır sizin unuzun, yəni undan una fərq var. Ona görə mən makvam unu işlədirəm. Onun üçün hələ ki 2 stakan əlavə edəcəm. Yəni baxacağım duruluğuna, qatılığına. Əgər ki görsəm çox suludur, onda 1-2 xoray qaşığı da yenidən əlavə edəcəm. Deməli burada bir qabartma, bir paçkada vanilimiz var. Bir ədəd də alma götürmüşəm. İndi ilk öncə pesokla yumurtanı, yəni yumurta ağarana qədər indi mən bunu çırpacağım. Pesoku da ərisin. Daha sonra ərzaqlarımızı da əlavə edəcəyim. Mən indi bunu çırpım, yəni qarışdırım. Sonra çəkəcəm, nə edəcəyim. Deməli xanımlar, mən bunu çırpdım. Gördüyünüz kimi ağardı. İndi üzərinə duru yağımızı əlavə edirəm. Daha sonra südümüzü. Sonra da unumuzu əlavə edirəm. İndi bir stakanda un əlavə edəcəm. Bir stakan əlavə elədim. İndi bir stakanda əlavə edib qarışdıracağım. Artıq xanımlar, almamı da gördüyünüz kimi soydum. Belə nazi-nazi dilimlədim. İndi kekimizi əlavə edəcəm borcama. Borcamda pişirirəm. Borcamı ilk öncə yağlayacağım. Daha sonra borcama yağ əlavə elədim. İndi bunu yağlayayım. Belə əlavə elədim. İndi bunu 3 dəfə bu şəkildə. Yəni köpü yatsın. İndi almaları üzərinə bu formada düzürük.
Bu şekilde gördüğünüz gibi düzdüm. İndi bunu koyuram. Önceden isittiğimiz sobada pişiririm. Hardasa yarım saat 40 dakika ərzində pişireceğim. İndi mən bunu koyayım pişmeye. Artık hazırdır hanımlar. Hardasa 15 dakikadan çoxdur. Artık çıxartmışam sobadan. Biraz da soysun. Sonra qabıdan çıxartacağım. Serviz edərəm. Görək, sonra sizə də dadın, yəni içini göstərərəm. Görək necə çıxıb. Dadını da sizə deyərəm. Belə iki dəfə də hazırlayıram. Mən həmişə almaları alt hissəyə yığıb, biraz üzərinə pesok əlavə edib, yəni o şəkildə pişirmişdim. Belə isə ilk dəfə də sınayırdım. Görək dadı necə olacaq. Xanımlar, indi kəsib sizinlə birlikdə yoxlayacağam. Sadə çaydan içəcəm, meyvəli çay. Sizinlə birlikdə bir çay da süzüm özüm üçün. Sonra kekimizdən kəsib dadına baxım, görüm necədir. Bir de çayımızı da süzdüm. Meyveli çayları çok seviyorum, çok hoşum gelir. En asasen de çiyeleyli, yani böyle kırmızı meyveli çayları çok seviyorum. Belə xanımlar, kəsdim. İndi baxın necə yumuşaq çıxıb. Bu şəkildə. İnşallah dadı da yaxşı olar. Mən ilk dəfədir belə üzərində alma ilə hazırlayıram. Xanımlar, indi sizinlə birlikdə dolab içi düzəni, yəni təmizləyəcəm dolabın içini, çay dolabını düzənləyəcəm, yəni hardakı çayları qoyuruq. Həmən dolabı sizinlə birlikdə indi yerə qoyub, təzdən yəni buranı siləcəyik. Bu meyvəli çaylar hamısı mənimdir. Mən içirəm meyvəli çayları. Bu da kapsul kofendir. Bunlar da mənim meyvəli çaylarımdır. Bu da lavantalıdır. Bu da çox dadlı çaydır. Bu yaşıl çaydır. Bu da koldeksdir. Belə xanımlar, buranı da təmizlədim. Burada əldən çıxdı. Belə tərtəmiz oldu. Xanımlar, keks də əla çıxmışdı. Kek çox dadlı çıxmışdı. Xoşum gəldi. Əgər siz çox şirinli xoşdursunuz, yəni bir stakan yarım şəkər tozu əlavə edin. Yəni belə çox dadlı idi. Xoşum gəldi. Bu qədər xanımlar. Artıq videonu da burada yekunlaşdırmaq istəyirəm. Sağ olun, növbəti videoda görüşənə dək. Allaha emanət olun. Öpürəm hər birinizi.